Silahlı qüvvələrimiz Türkiyə ordu modelinə keçir. Bunlardan da biri komanda bölmələrinin yaradılmasıdır. Sızma sahəsində keçid təlim nöqtəsində şəxsiyyət tel maniyələri, mühəndis partlayış maniyələrini dəf edərək düşmənin mövqeyinə yaxınlaşırlar. Azərbaycanın silahlı qüvvələri 2020-ci ilin sentyabrın 27-sindən noyabrın 10-una dək davam edən müharibədə Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə bütün döyüş əməliyyatlarını yüksək səviyyədə həyata keçirməklə mənfur düşməni diz çökdürdü, şanlı zəfər qazandı və tarixi ədaləti ölkəmizin ərazi bütövlüyünü bərpa etdi. Müharibədən sonra orduda bütün istiqamətlər üzrə islahatlar başlandı. Bu islahatların məqsədi modern silah-sursatla təmin olunmuş ordu hissə və bölmələrini müasir dünya standartlarına uyğun qurmaqdır. Bugün bu istiqamətdə işlər planlı və mərhələli şəkildə uğurla davam etdirilir. Türkiyə və Azərbaycan iki qardaş ölkə kimi dünya çapında bir-birinə ən yaxın olan ölkələrdir və bizim askəri işbirliyimiz gündən-günə möhkəmlənir. Bizim ordumuz daha güclü, daha çağdaş olmalıdır və Türk Silahlı Qüvvələrinin modeli bizim üçün ən məqbul modeldir. Bəli, Silahlı Qüvvələrimiz Türkiyə ordu modelinə keçir. Bunlardan da biri komanda bölmələrinin yaradılmasıdır. Biz de döyüşçü komandası olarak onların faaliyetini izlemeye gelmişiz. Aparılan işler vətən müharibəsində əldə edilən təcrübə nəzərə alınmaqla həyata keçirilir. Ordunu daha da inkişaf etdirmək, öndə döyüş tapşırıqlarını icra edən xüsusi təyinatlı qüvvələrin müdafiəsini təmin etmək, onların sürətli hücumlarına bu yolla dəstək vermək üçün eyni fiziki və döyüş bacarığına malik olan komando hərbi birləşmələrinin yaradılmasına start verilib. Bu birlikləri hərbi əməliyyatlar aparılan zaman istənilən yerdə xüsusi təyinatlılara lazımi dəstəyi verəcək. Peşəkar hərbi qulluqçulardan formalaşdırılmış komando birlikləri digər bölmələrdən ayrı qaldığı müddətdə belə döyüş əməliyyatlarını aparmağa qadirdir. Müharibədən qısa bir müddət sonra Azərbaycan ordusu tərkibində komando hərbi hissələri yaradılmağa başlandı. İlk yaradılan hərbi hissələr gündəlik xidməti döyüş tapşırıqlarını uğurla icra etməkdədir. Komando bölmələri yaradılmış təlim mərkəzlərində praktik və nəzəri məşğələlər keçməklə öz peşəkarlıq səviyyələrini daha da artırır. Təlim keçən zabitlərin əksəriyyəti vətən müharibəsinin iştirakçılarıdır. Bilir ki, vətən müharibəsi qəhrəmanısınız. Ümumiyyətlə, döyüş yolunuz haqqında məlumat verərdiniz. Ermənilərin bizim torpaqlarımıza qarşı təxribatından sonra Prezidentimizin əks hücum əməliyyatını başlatması ilə başladı. Bu 27 sentyabr tarixində ilk döyüş yolumuz Murovdağ zirvəsinin düşməndən azad olması ilə və Murovdağ zirvəsinin Azərbaycan bayrağının sancılması ilə başladı. Murovdağ zirvəsinin azad olmasından sonra döyüş tapşırığı alaraq Suğovuşan istiqamətində döyüşlərdə iştirak elədik. Cənab Prezidentimizin bizə göstərdiyi etimadı doğruldaraq vətən müharibəsi döyüşlərinə qatıldıq və burada Azərbaycan əskərinin əzmini, gücünü, iradəsini bütün dünyaya və mənfur düşmənimizə göstərdik.
təlim mərkəzində hərbi qulluqçularla müxtəlif mövzularda praktik məşğələlər keçirilir. Komandolarımızın təlimləri maksimum döyüş şəraitinə uyğunlaşdırılır. Bu görüntülərdə şəxsi heyət atəş altında maneələri dəf edərək şərti düşmən mövqelərini ələ keçirir. Cənab kapitan, sızma sahəsindən keçid təlim nöqtəsində şəxsi heyət hansı fəaliyyəti göstərir? Sızma sahəsindən keçid təlim nöqtəsində şəxsi heyət qrup tərkibində düşmən atəşi altında bizim öz mövqeyimizdən çıxıb düşmənin mövqeyinə yaxınlaşaraq düşmən əl qumbaralarından istifadə etdikdən sonra həmləyə keçərək düşmənin mövqeyinə girib oradakı düşməni darmadağın edib, məhv edib və qrup növbəti tapşırılan yerinə yetirilməsi üçün hazırlıq işlərini davam etdiriblər. Bu əməliyyatda hansı maneələr olur, nələri icra edirlər? Bu sızma sahəsindən keçid təlim nöqtəsində şəxsi tel maneələri, mühəndis partlayış maneələrini dəf edərək düşmənin mövqeyinə yaxınlaşırlar. Digər təlim nöqtəsində isə komandolarımız müxtəlif vasitələrdən istifadə etməklə hündürlükdən enməni məşq edir. Qeyd edək ki, bu təlim tapşırıqlarının icrası zamanı şəxsi heyət yüksək peşəkarlıq nümayiş etdirir. Yoldaş gedir, biz Dağçılıq Qülləsini izlədik, təlimini. Bu barədə məlumat verərdiniz. Gördüyünüz kimi, bugünkü şəxsiyyətin təlimi ondan ibarətdir ki, üçlü körpüdən çay keçidlərini yerinə yetirdilər və ikili kanatdan dağ keçidi yerinə yetirilir və praktik olaraq bunların hər biri ayrı-ayrılıqda yerinə yetirilir və binadan enişlərdə, Dağçılıq Qülləsindən enişdə gördüyünüz kimi orada pəncərələr var idi. O pəncərələr binanın içində olan düşmənə da atəş açdılar. Bizim torpaqlarımızın çox hissəsi bildiyiniz kimi dağlıq ərazidir və çaylardan keçidlər var. Bunları ona görə örgədir ki, gələcəkdə hər hansı bir hərəkətdə bizim şəxsi heyət o maneələri dəf edə bilsinlər. We'll be right back.
bina əməliyyatı, terrorçuların, düşmən təxribat qruplarının zərərsizləşdirilməsi məqsədilə xüsusi döyüş texnikası, silah və xüsusi avadanlıq istifadə etməklə icra olunan xüsusi tapşırıqlardır. Bina əməliyyatlarının əsas xüsusiyyəti onun icrasının mürəkkəbliyi və dəqiqliyidir. Bu əməliyyatları icra edən bölmələr fiziki və mənəvi cəhətdən daha yüksək döyüş hazırlığına malik olmalıdırlar. Növbəti təlim tapşırığı bu mövzuda keçirilir. Kapitan, biz komanda bölmələrinin bir sıra təlimlərini izlədik. Xüsusən bina əməliyyatı haqqında məlumat verərdiniz, onun detalları haqqında. Bina əməliyyatı ümumiyyətlə yaşayış məntəqələrində döyüş bunda yeni bir termindir. Biz də bunu vətən müharibəsindəki təcrübələrimizdən sonra dünya ordularının standartlarına uyğunlaşdırıb, onların keçdiyi təcrübədən istifadə edərək öz ordumuzda yaşayış məntəqələrində döyüş fənnini geniş tədris edirik. Əsas burada binalarda və küçələrdə, yəni şəhərlərdə necə hərəkət edəcəyimiz, necə döyüşəcəyimiz komandolarımıza açıq şəkildə öyrədirik. Bütün dünya orduları tərəfindən artıq yaşayış məntəqələrində döyüş öz ordularında geniş tədris olunur. Biz də bundan ibrət alaraq öz ordumuzu olacaq müasir müharibələrə hazırlamaq üçün yaşayış məntəqələrində istifadə olunan cihaz, təchizat, yaşayış məntəqələrində istifadə olunan üsullar, atışlar haqqında şəxsiyyətimizi bilgiləndiririk və bunun təcrübəsinin qazanması üçün praktiki təlimlər və nəzəri şəkildə təlimlər keçiririk. Yaşayış məntəqələrində döyüşlərdə itkilər 1-ə 10 çoxalır. Buna görə də yaşayış məntəqələrində təlimsiz bölmələr üçün betondan bir cəhənnəm olaraq hesab olunur. Bunun üçün yaşayış məntəqələrində döyüşə girəcək şəxsiyyət yaşayış məntəqələrində hazırlıqlı olmalıdır. Burada istifadə olunan keçid açma üsulları, tunellərdə hərəkət, pəncərə önlərindən keçid, qapılardan keçidin açılması. Bugün izlədiyiniz məşqələrdə terroristlərlə mücadilə, şəhərlərdə yerləşmiş terroristlər şəhərləri özlərinə müdafiə mövqeyi olaraq seçmiş terroristlərə qarşı mübarizəni göstərdik. Burada da küçələrdən keçib, yol qovşaqlarından keçib, binalara girişlər, otaqlara girişlər, otaq içində təmizləmə əməliyyatlarını icra elədilər. Tapşırıqları tam bir şəkildə icra elədi şəxsiyyət və bu önlərinə qoyulmuş tapşırıqları dəqiq yerinə yetirdilər.
Komandolarımızın təlimlerini izleyerken bu qənaətə gəlmək olar ki, şəxsi heyət yüksək döyüş hazırlığına malikdir və istənilən tapşırığın icrasına qadirdir.